Bunlar yakınlarından,
evinə gəlib ailələr cəmaatı yığıb haqqı. Hə, bir sosial hara verməyəcəklər. Sonra deməsinlər ki, zəhmət var. Bəlkə birinci məhkəmə qərarı ilə olanlar yerlərinə bağlı olsun. Karantinde başlama ya karantinde. İşte öyle ya karantinde bu karantinde. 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 Ne deyirdi? Yəni yaşam dərdini dedim mənə, hanı deyirəm dayan dərdimi sana deyib qaçın, gözü süzdüyüb qaçın. Elə nümayəndə olmaz, elə kişinin birinə dəyərəm. Yora gitsin. Videolarınızı paylaşın. Sən nərd yarın var çəkisən? Durma burada. Durma. Haqqı da, azam çıxıb çəkədilər. Qoşun gəlib çıxıb gedirlər. Yaxşı elə çək. Ora belə məyə çıxıb ola bilər. Mənim başım çıxıb gedir. Kim qoşun gəlib çıxıb gedir. Qoşun eşitdi, böyük gəldi. Bir maskasızın dalınca gəldi, bizi də eşitmədi.
nəfərlə maraqlanma. Deyirəm ki, nümayəndəsin, sənə dərdimi deməyəcəm. Sakitcə çıxıb gedir. Gözün ağırdır, gedir. Deyin ki, prezidentimizdən xahiş edirik. Xahiş edirik. Ona prezidentimizə yalvarırıq. Xahiş edirik ki, bizim nəzərə al, bizi yada sal. Qalmışıq bir ilan mələməzdə. Torpağın üstə yatır balalarım. Prezidentin nümayəndəsi de prezidentin günahı yoxdur. Onun işini aparmıyor. Prezidentin xəbəri yoxdur. Prezidentin elə gözəl məsləhətlər verir. Onunla getsələr, Azərbaycanın xalqı bu günə düşməz. O qəşək yollar qoyur. Qəşək məsləhətlər verir. Hər bir şeyin qarşısını almağın qaydası qanunu deyir. Telefonda oturanlar baxır. Düşmüşdür, niyə baxmadı bizə? Bir dənə nümayəndə maskasızdı, onunla maraqlandı, getdi bizə baxmadı. Getdi polisləri tövməyə. Polisə belə tez xəbər verilincə, nümayəndəyə xəbər verilincə. Qanışmazsa, bunlar hamısı mənim balam. Mənim də polisim var, mənim də vay elmim balam. Onlar da mənim balamdır. Əgər qanımla qıraq danışıramsa, gəlsin mənə elmim. Polisə nə tezlərdir? Anya lazım böyle. 27 yıl çürüyürüz. Yaşlı. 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 Baxıldı şıza, növbədəsin. Hansı növbədə ya? İnsanın sömrün nə qədər qızı ailə? Öyle problemli ailə bizik də. Ya adamı da yandıran budur də. Ay balam, ələsin ələsdən keçsin, problemli adamları yer etsin. Kimsə yataqxanadadır, bilir ki, məni heç kəs tanımır. Ya kimsə məndən demir evimdən çıxdın anı. Bildiyin heylə adamları nəzarət eləsin, də eləm. Valla, ev olmaz. Yataqxanada yalanlar, ediyyatlı olanlara... Ya canını bağladım. Yasanarda pas evde. Altı su.
düşdü ki, kanalizasiyası yoxdur. Məktəbin kanalizasiyası önündə. Tuvalet de oraya gelir, tuvalet de gelir, hamam da gelir, siz oraya, bu millet de gelir, altına, ne kanalizasiyası. Sen açacak benim telefonumla yok, senin yok. Benimle yok. Sen iyi yoksun. Bir dakika açamaz. Bir dakika alın yıkıram. Hanım sizi açacağım. Beni tanıyırlar açacağım. Neyi yiyorsun? Hanım çok çekmeye ihtiyaç yoktu onu götüreceğim. Gel bu otağı da ben. Gel yılan hanım yılan. Hanım bana bir salda ben bunu size. Hanım. Şimdi işçiler var orada. Niye cevap verin? Ben sabahsız adamım. Ne nömrə deyirsən? Hansı nömrəyə deyirsən? Gəl buraya yaz. İşlər mi geldi? Yaşlar bak. Hüseyin de yaşıyor. Haydi gedin. Hanım bir de ben sual verim size. Bir de ama şehzadelerin mahallelerin. 300 yalanlar. Köçürüm. Varlıları, kılıları köçürüm. Eşidirsin. Sakin durun. Kimin ne sualı var? Bir versin. O da cevap ver. Bu seçtik. Bir. Hamı sakin. Ay hanım. Sakin durun. Ben bir sualı verebilirim size. Ben Mehriban Aliyev'de mektup gelişim. Onun aşkımda mektup gelişim. Ben özüm. Dokuzdan köçürüm kardeşlerimi. Ben kaldım demek ki ortalıkta. Ben dedi bu dedi fermalarda yaşayan fermada. O ferma çarpı, fermi yapıp ferma çarpı. Dediğim budur ki, gelip ki mənə ev deviyyatına düşmüşsünüz ya. Bəs yaxşı, mən nə vaxtı burada... Kim ev fiyasına düşmüşsünüz? Nə vaxtı olacaq bu? Ərazin yok deyə fermada. Məşləqanda yaşayırdım fermada, çıxartdılar. Yaşını çıxartdılar. İndi yaşını meyta batır, çıxartacaklar oradan. Ne diyorsun?